Salam əziz müəllimlər, bugünkü video dərsimiz kəsr məsələləridir. Kəsr məsələlərində biz ədədin hissəsinin tapılması və hissəsinə görə ədədin tapılmasını öyrənəcəyik. Əvvəlcə ədədin hissəsinin tapılmasından başlayaq. Ədədin hissəsinin tapılması üçün ədədi hissə göstərən ədədə vurmaq lazımdır. Məsələn, 40 ədədinin 8-də 5 hissəsini tapaq. 40-ı vururuq 8-də 5-ə. 40 ilə 8 ixtisar gedir, qalır 5, 5 dəfəm də 5, 25. İndi məsələlərə baxaq, əvvəlcə izahlı məsələlərə. Birinci məsələ, kitabın 240 səhifəsi var. Orxan birinci gün kitabın 0,2 hissəsini, ikinci gün 3-də 1 hissəsini, üçüncü gün isə qalan səhifələrin yarısını oxudu. Neçə səhifə oxunulmamış qaldı? Orxanın əvvəlcə birinci və ikinci gün neçə səhifə oxuduğunu hesablayaq. Birinci gün deyir 0,2 hissəsini oxur. Deməli 240-ı vurduq 0,2-yə. Eləyir 48 səhifə. İkinci gün deyir 3-də 1 hissəsini oxuyub. 240-ı vururuq 3-də 1-ə. Eləyir 80 səhifə. İndi Orxanın 2 günə nə qədər oxuduğunu hesablayaq. Çünki deyir 3-cü gün qalan səhifələrin yarısını oxudu. Ona görə biz 2 günə oxuduğu səhifələrin cəmini tapırıq. Ümumi səhifə sayından çıxırıq. Tapırıq qalan səhifələrin sayını. 2 günə nə qədər səhifə oxuyar onu hesablayaq. 48 səhifə birinci gün, 80 səhifə ikinci gün oxuyub. Deməli, 128 səhifə oxuyub 2 günə. Kitabın da 240 səhifəsi var. Onda qalan səhifələrin sayı nə qədər olacaq? 240-dan çıxacaq 128-i, qalacaq 112 səhifə. İndi isə Orxanın 3-cü gün nə qədər səhifə oxuduğunu hesablayaq. 112 səhifənin yarısını. Çünki 3-cü gün qalan səhifələrin yarısını deyirdi oxuyub. 112-ni vururuq 2-də 1-ə, eləyir 56 səhifə. Deyir, neçə səhifə oxunulmamış qaldı. Bunu hesablamaq üçün Orxanın birinci, ikinci və üçüncü gün cəmi nə qədər səhifə oxuduğunu tapırıq, ümumi səhifə sayından çıxırıq. Yəni, 3 günə nə qədər səhifə oxuyub, əvvəlcə onu tapaq. Birinci gün 48, ikinci gün 80, üçüncü gündə tapdıq 112 səhifə. Üçün bir yerdə, üçüncü gün 56 səhifə. Üçün bir yerdə toplayırıq, 184 səhifə edir. 240 səhifədə kitabın ümumi səhifəsidir. Onda qalan səhifələrin sayı nə qədər olacaq? 240-dan çıxacaq 184-ü, qalacaq 56 səhifə. 56 səhifə, yəni oxunulmamış qalacaq. Keçək növbəti suallarımıza. İkinci məsələyə baxaq. Ceyhunun 300 manat pulu var. O, pulunun 6-da 1-ini ev kirayəsinə, qalan pulunun 5-də 2-sini dostu Fuada verir. Bundan sonra Fuadın 420 manat pulu olur. Əvvəlcə Fuadın pulu Ceyhunun pulundan neçə manat çox idi. Ceyhunun kirayə üçün əvvəlcə nə qədər pul xərcləyini tapaq. 300 manat pulu var idi, o pulun 6-da 1-ini ev kirayəsində xərcləyib. Onda 300-ü vururuq, 6-da 1-ə tapırıq 50 manat. Yəni Ceyhun 50 manat kirayəyə pul xərcləyir. Bundan sonra onun qalan pulunu hesablayaq. 300-dən çıxırıq 50-ni, 250 manat bunun pulu qalacaq. Deyir, qalan pulunun 5-də 2-sini dostu Fuada verir. Qalan pulun tapdığı nə qədər? 250 manat. 250 manatın 5-də 2-sini dostuna verir. Eləyir 100 manat. 250-ni vurduq 5-ə, 5-də 2-yə elədi 100 manat. İndi Fuadın əvvəlcə nə qədər pul olduğunu hesablaya bilərik. Fuadın 420 manat pulu oldu. Ceyhun ona pul verəndən sonra. Ceyhun ona 100 manat pul vermişdi. 100 manat pul verəndən sonra Fuadın 420 manat pul oldu. Deməli, Fuadın əvvəlcə pul nə qədər idi? 420-dən çıxırıq 100-ü, 320 manat. Tapdıq ki, Ceyhunun əvvəldən onsuz da məlum idi, 300 manat pulu var, Fuadın da pulu 320 manatdır. Deməli, Fuadın pulu Ceyhunun pulundan 20 manat çox imiş. Cavabımız 20 manat çox imiş. İndi keçək digər məsələlərə. Üçüncü məsələ, hovuz 360 litr su tutur. Onun 9-da 8 hissəsi doludur. Birinci gün hovuzdan 5-də 1 hissə, ikinci gün 4-də 3 hissə su istifadə edildi. Hovuzda qalan su ümumi su tutumunun hansı hissəsini təşkil edir? Əvvəlcə hovuzun dolu hissəsinin neçə litr olduğunu tapaq. 360 litr vururuq 9-da 8-də görə nə qədər su doldu? Tapdıq 320 litr. Birinci və ikinci gün istifadə edilən suyun miqdarını hesablayaq əvvəlcə. Birinci gün deyir 5-də 1-i istifadə olunub. Deməli 320-nin 5-də 1-i 64 litr. İkinci gün 4-də 3 hissəsi, yəni 320-ni vururuq 4-də 3-ə, elə 240 litr. İndi 2 günə görə nə qədər su işlənib? 64, 240, elə cəmi 304 litr. İndi hovuzda qalan suyu hesablayaq.
320 litre su var idi. Bunun 304 litre işlendi. Demek ne kadar kalacak? 16 litre. Sonra deyir ki, hovuzda kalan su ümumi su tutumunun hansı hissəsini təşkil edir? Hovuzda kalan su 16 litredir. Hovuzun tutumu 360 litredir. İndi görək, hansı hissəsini təşkil edir? Bunun için 16-nı bölü 360-a eləyir. İxtisar aparırıq 8-ə, qalır 45-də 2 hissəsi. Deməli, hovuzda kalan su ümumi su tutumunun 45-də 2 hissəsinə bərabərdir. Keçək indi növbəti suallarımıza. Dördüncü məsələ, 250 km yolun 5-də 1 hissəsini 4 saatə gedən velosipedçinin sürəti, bu yolun 5-də 4-ünü 2 saatə gedən avtomobilin sürətindən nə qədər azdır? Əvvəlcə 250 km yolun 5-də 1-ini hesablayaq. 250-ni vururuq 5-də 1-ə, eləyir 50 km. 50 km yolu velosipedçi 4 saatə gedir. Onda velosipedçinin sürəti nə qədər olacaq? 50-ni bölərək 4-ə, eləyir 12,5 km. Bu velosipedçinin sürətidir. Deyir ki, avtomobil bu yolu 5-də 4-ünü 2 saatə gedir. 250 km yolun 5-də 4-ün əvvəlcə tapaq. Görə nə qədər edir? 250-ni vurduq 5-də 4-ə 200 km. Avtomobil 200 km yolu 2 saatə gedir. Deməli bunun sürəti nə qədər olacaq? 200-ü böləcək 2-yə eləyəcək 100 km bölünsün saat. Tapdıq ki, avtomobilin sürəti 100 km bölünsün saatdır. Velosipedçinin sürəti 12,5 km bölünsün saatdır. Onda avtomobilin sürətinin velosipedçinin sürətindən nə qədər çox olduğunu tapa bilərik. 100-dən çıxarıq 12,5-i eləyir 87,5 kilometre bölünsün saat. Keçək indi növbəti suallarımıza. İndi sərbəst həll eləmək üçün testlər var. Bunların bir-bir həllərini başa salacağım indi. Birinci suala baxaq. 2 saat 40 dəqiqənin 8-də 5 hissəsi neçə dəqiqə olar? Baxın 2 saat 45 dəqiqədir və soruşur burada 8-də 5-i neçə dəqiqə olar? Ona görə biz 2 saat 40 dəqiqəni əvvəlcə dəqiqəyə çevirək. 1 saatımız 60 dəqiqədir, 2 saatımız onda olacaq 120 dəqiqə. 120-nin də üstündən 40 dəqiqə gəlir, eləyir 160 dəqiqə. Və deyir 160 dəqiqənin 8-də 5-i tapın. 160-ın 8-də 5-i. 160-dən 8 ixtisar gedir, burada qalır 20. 20-ni də 5-ə vururuq. Eləyir 100. Cavabımız elədir 100. A variantı. İkinci sual. 360 ədədinin 5-də 1-nin 8-də 3-ü neçə olar? Əvvəlcə 360-ı biz 5-də 1-ni tapaq. Ondan sonra tapdığımız ədədin bir də 8-də 3-ünü tapaq. Yazaq ona görə. 360-ın əvvəlcə 5-də 1-ni hesablayaq. Bunun üçün 360-ı vururuq 5-də 1-ə. 360-la 5 ixtisar gedir, qalır 72. Sonra tapdıq 72. İndi deyir, bunun 8-də 3-ü neçə olar? Ona görə 72-ni vururuq 8-də 3-ə. 72-lə 8 ixtisar gedir, qalır burada 9. 9-u da vururuq 3-ə. Eləyir 27. Düzgün cavabımız baxaq A variantı. Bəli. Üçüncü sual. Ədədin 5-də 1-nin üzərinə 36 əlavə etsək, 180 ədədinin 3-də 1-nə bərabər ədəd alaraq. Bu ədəd neçədir? Ədədimizi biz bilmirik, ona görə x ilə işarə edirik. Bu ədədin 5-də 1-nin üzərinə 36 əlavə etsək. Yazaq. Ədəd x idi. Bunun 5-də 1-i olacaq 5-də 1 x. Üzərinə gəlinsin. 36 əlavə eləyirik. Bərabərdir. Deyir 180 ədədinin 3-də 1-i. Yazaq. 180 vurulsun 3-də 1. Yazaq. 5-də 1-i qız. Plus 36. 180-i də 3-də 1-in tapırıq. Eləyir 60. İndi buradan tənli kimi həll eləsək, alınır. 5-də 1-i qız bərabərdir. 60-dan 36 çıxırıq 24-də. Hansı ədədin 5-də 1-i 24-də bərabərdir? X bərabər olur
24 bölünsün 5'te 1 bərabərdir. 5'te 1'e bölmək deyəndə bölmənin qaydasına görə kəsri ona tərs olan ədədlə əvəz edirik və bölmə vurma ilə əvəz olunur. Bərabər olur 120. Cavabımız deməli 120. Deməli 120 ədədinin 5'də 1'in üzərinə 36 əlavə etsək 180 ədədinin 3'də 1'inə bərabər ədəd alarıq. Bu ədəd 127 tapdıq. 4-cü məsələyə rəqəmlərin müxtəlif olan ən kiçik 3 rəqəmli ədədin 3'də 2 hissəsinin üzərinə 52 əlavə edərkən alınan ədədin 6'da 1 hissəsi nəyə bərabər olar? Rəqəmlərin müxtəlif olan ən kiçik 3 rəqəmli ədəd yadda saxlayın. 102-dir. Rəqəmlər müxtəlifdir. 1, 0, 2, ən kiçiyi budur. Deyir, 3'də 2'sinin, ən kiçik, rəqəmlərin müxtəlif olan ən kiçik 3 rəqəmli ədədin 3'də 2'sinin, ona görə 3'də 2'sini tapırıq. 102 ilə 3 ixtisa gedir, qalır 34. 34'də 2'ə vururuq, eləyir 68. Bunun üzərinə deyir, 52 əlavə etsək, əlavə eləyək. 68 üzərinə gəlinsin 52 bərabərdir 120. 120. Deyir indi bu ədədin 6'da 1 hissəsi nəyə bərabər olar? 120-nin 6'da 1 hissəsi nəyə bərabər olacaq? 120-ni vuracağıq 6'da 1'ə. Bərabər olacaq 20. 5-ci məsələ, 40 ədədinin 8'də 3 ilə 65 ədədinin 5'də 1'ini toplayıb, alınan cəmin 4'də 3'ünü hesablayın. Əvvəlcə 40'ın 8'də 3'ünü tapaq. Vurulsun. 8'də 3'ü. 40'ın 8'də 3'ü, 40'ına 8 ixtisa gedir. Qalır 5, 5 dəfə 3, 15. 65-in 5-də 1-ini tapaq indi. 65 vurulsun 5-də 1. Eləyir 13. Bunların indi ikisinin cəmini 4-də 3-ünü tapın. Bunların cəmi nə eləyir? 15, 13, 28. İndi 28-in 4-də 3-ünü tapaq. 28 ilə 4 ixtisa gedir, qalır burada 7, 7 dəfəmdə 3, eləyir 21. Düzgün cavabımız baxaq, B variantı, 21. Keçək indi növbəti suallarımıza. Altıncı məsələyə baxaq. Uzunluğu 80 cm, eyni bunun 4-də 3-ü olan düzbucağının perimetri tərəfi 45 cm olan kvadratın perimetrindən nə qədər çox olar? Əvvəlcə biz düzbucağının enini tapaq. Bunun uzunluğu verib bizə 80-dir. Onda bunun eni nə qədər olacaq? 80 vurulsun 4-də 3 eləyir 60. 80-ə 4 ixtisa getdi, qaldı 20. 20-də çağırdıq 60. Deməli, düzcağının uzunluğu oldu 80, eni oldu 60. Perimetr nə qədər olacaq? 60-ın üzərində 80 gəlliyi 140, 140-ı da 2-ə vururuq, eləyir 280. Tapdıq düzcağının perimetri 280-dir. Deyə düzcağının perimetri tərəfi 45 cm olan kvadratın perimetrindən nə qədər çox olar? Tərəfi 45 cm olan kvadratın perimetri nə qədər olacaq? Kvadratın perimetri P bərabərdir 4A-dır. Yəni tərəfini 4-ə vurmaq lazımdır. Bizim əlində kvadratımızın tərəfi 45-dir. 45-i də biz vuracağıq 4-ə. Eləyəcək 180. İndi nə qədər az oldu? 280 bizim düzcağının perimetridir. 180 kvadratın perimetri. Aradakı fərq nə qədər oldu? 100 cm. Deməli, düzcağının perimetri kvadratın perimetrindən 100 cm çoxdur. 7-ci məsələyə baxaq. Avtomobil 320 km uzunluğunda yolu 4 saatda gedir. Motosikletçi bu yolun 8-ə 7-sən 7 saat vaxt sərf edir. Motosikletçinin sürəti avtomobilin sürətindən nə qədər azdır?
Deməli, avtomobil 320 km yolu 4 saatdə gedirsə, avtomobilin sürəti olacaq 320-ni 4-ə böləcəyik, olacaq 80. Avtomobilin sürəti oldu 80-ə. Motosikletçi bu yolun 8-ə gedirsən 7 saat vaxt edir. 320-nin 8-ə 7-sini tapaq əvvəlcə. Görək nə qədər məsafədir bu. 320 vurulsun 8-də 7. 320 ilə 8-i qısa gedir, qalır 40, 40-ı da 7-yə vururuq 280. Deyir bu yola 7 saat vaxt sərfləyir. Görə onda sürəti nə qədər olacaq? 280-i böləcəyik 7-yə eləyəcək 40. Bu da oldu motosikletçinin sürəti. Deməli motosikletçinin sürəti 40-dır, avtomobilin sürəti 80-dir. Nə qədər azdır? 40. Düzgün cavabımız C variantı. 8-ci sual. Hansı ədədin üzərinə 48 ədədinin 853-ünü əlavə etsək, 70 ədədinin 5/4-ünü alarıq. Hansı ədəd dediyi üçün biz bilmirik, ona görə x ilə işarə edirik. Yazırıq x üzərinə gəlinsin. Deyir 48 ədədinin 853-ünü əlavə etsək. Deməli yazırıq 48 vurulsun 8-də 3 bərabərdir 70 ədədinin 5/4-ü. Deməli x üzərinə gəlsin 48-in 8-də 3-ü, 48-dən 8 ixtisar gedir, qalır 6, 6-dən 3, 18. X üzərinə gəlsin 18 bərabərdir 70-in 5-də 4-ü, 70-dən 5 ixtisar gedir, qalır 14, 14, 4-ə vururuq, eləyir 56. Buradan da x-ı taparıq, x bərabər olacaq, 56 çıxırsın, 18 eləyir, 38. C variantı. 9-cu sual. 600 ədədinin rəqəmləri müxtəlif ən kiçik 3 rəqəmli ədədinin 1/3-ini çıxsaq neçə alınar? Deməli, rəqəmlərin müxtəlif ən kiçik 3 rəqəmli ədədi bayaq dedik biz 102-dir. Bunu həmişə yadınızda qalsın. 102. Bunun 1/3-ini tapaq. Vururuq 1/2-yə. Bayaq tapmışdıq, yadınızdasa 68 edir. İndi deyir 600 ədədindən bu ədədə çıxaq. 600 çıxılsın 68 bərabərdir 532. Cavabımız baxaq B variantı. Düzgün cavabımız B variantıdır. Keçək 10-cu suala. 440 ədədindən bu ədədin 11-də 6-sını çıxsaq fərq neçə olar? Yazaq 440-dan 440-ın 11-də 6-sını çıxaq. Əvvəlcə 440-ın 11-də 6-sını tapaq, görə nə qədər edir. Vurulsun. 11-də 6. 440-dan 11 ixtisar gedir, qalır 40. 40-ı da 6-ya vururuq, eləyir 240. İndi 440-dan da 240-ı çıxsaq. Nə alınacaq? Bərabərdir. 200. Düzgün cavabımız Y variantı. Keçək bizim növbəti suallarımıza və izahlı testlərə. İndi biz hissəsinə görə ədədin tapılması ilə tanış olacağıq. Az öncə ədədin hissəsinin tapılmasına aid həm qaydalar, həm testlər, həm də izahlı formada misallar başa saldım. İndi hissəsinə görə ədədin tapılmasıdır. Hissəsinə görə ədəd tapmaq üçün ədədi bu hissə göstərən ədədə bölmək lazımdır. Ədədin hissəsini tapanda ədədi hissə göstərən ədədə vururuq. Hissəsinə görə tapılmaq deyəndə bölürük. Məsələn, 9-da 5 hissəsi 45 olan ədədə tapaq. 45-i bölürük 9-da 5-ə. Bölmə olanda biz kəsirlərin bölünməsində bölməni vurma ilə əvəz edirik. Kəsirin sürəti ilə məxərcin yerini dəyişirik. İndi 45 vurulsun 5-də 9, 45 ilə 5 ixtisar gedir, qalır 9, 9-da 9-a vururuz, eləyir 81. Desək ki, 45 ədədinin 9-da 5 hissəsini tapın, onda 45-i 9-da 5-ə vuracaqdıq. İndi məsələlərə baxaq. Birinci məsələ, turist yolun 4-də 3-ünü getdi ki, bu da 120 km-dir. Yolun uzunluğu nə qədədir? Yolun uzunluğunu biz bilmirik, ona görə x-nə işarə edirik. Turist yolun 4-də 3-ünü, yəni 4-də 3 x hissəsini gedir ki, bu da 120 km-dir. Onda yolun uzunluğunu hesablaya bilərik. Yolun uzunluğu 4-də 3 x bərabərdir 120-yə. X də bərabər olacaq 120-ni 4-də 3-ə bölmək lazımdır. Yenə dediyim kimi bölməni vurma ilə əvəz edirik. Sürətlə kəsin sürət və məxərcin yerini dəyişirik.
120-nə 3 x sayırı qalıq 40, 44-ə vururuq 160 km. Deməli yolun uzunluğu 160 km imiş. Keçək növbəti məsələlərə. İkinci məsələ. Avtobus 8-də 5 hissəsi 75 km saat sürətlə 4 saatə gedir. Yolun uzunluğunu tapın. Avtobus bu yolun 8-də 5 hissəsinin 75 km bölünsün saat sürətlə gedirsə, biz bu yolu bilmirik. Yolun uzunluğunu x ilə işarə edəcəyik. Əvvəlcə avtomobil görən nə qədər yol gedib? Avtobus daha doğrusu. 75 km bölünsün saat sürətlə gedir və 4 saatə gedir. Onda avtobusun getdiyi yol nə qədər olacaq? 75-ə vuracağıq 4-ə eləcək 300 km. Deməli yolun 8-də 5 hissəsi 300 km-dir. Onda yolun ümumi uzunluğu nə qədər olacaq? Yolun uzunluğunu x ilə dedik işarə edirik. Ona görə x vurulsun 8-də 5 bərabərdir 300-ə. Buradan da x bərabər olur 300 bölünsün 8-də 5. Yəni 300 vurulsun 5-də 8-ə. Bu deyir 480 km. Deməli yolun uzunluğu 480 km-dir. Məsələ 3-ə baxaq. Hansı ədəddən onun 4-də 1-ini çıxsaq 25 və 9 ədədlərinin hasilinə bərabər ədəd alınır. Soruşulan ədəd x olsun, bilmirik. Bu ədəddən 4-də 1-i çıxsaq deyir 25 və 9 ədədlərinin hasilinə alınır. 25 və 9-un hasili nə qədir? Onu hesablayaq. 225. Bu ədəddən onun 4-də 1-ini çıxsaq. Yəni 4-də 1 nə deməkdir bu ədədin? 4-də 1 x deməkdir. Yəni x-dan çıxdıq 4-də 1 x-i bərabər olur 225-ə. 4-də 3 x bərabərdir 225-ə, x də bərabər olur 225-i bölürük 4-də 3-ə. Yəni 225-i 3-də 4-ə vururuq. Eləyir 300. Yəni bu ədəd 300 ədədi imiş. Düzgün cavabımız 300. Keçək növbəti suallarımıza. İndi sərbəst test nümunələrinə baxacaq. Olan həllərin başa salacağım, sizə yazacağam. Birinci suala baxaq. 3-də 2 hissəsi 60 olan ədədi hesablayın. Qaydaya görə 60-ı bölürük 3-də 2-yə. Yəni 60-ı vururuq 2-də 3-ə. 60-ı 2-yə qısa gedir, qalır 30, 30-da 3-ə vururuq. Eləyir 90. Düzgün cavabımız C variantı. İkinci, 5-də 2 hissəsi 80 olan ədədin 4-də 1-ini tapın. Biz bu ədədi bilmirik, ona görə x-ə işarə edirik. X-in 5-də 2 hissəsi 80-ə bərabərdir. Onda x nə olacaq? X-i tapaq. 80-i bölürük 5-də 2-yə. Bərabər olur. 80-i 5-də 2-yə bölürüksə 2-də 5-ə 2-də 5-ə vurmaq lazımdır. 80-lə 2 qısa gedir, qalır 40, 40-ı da 5-ə vururuq, eləyir 200. Tapdıq 200. Deyir bu ədədin 4-də 1-ini tapın. 200-ün də 4-də 1-ini tapmaq üçün 200-ü vururuq 4-də 1-ə. Eləyir 50. Tapdıq ki, 5-də 2 hissəsi 80 olan ədədin 4-də 1-i 50-yə bərabərdir. Üçüncü məsələyə baxaq. 6-də 5 hissəsi 60 olan ədədin 2-də 1-ini tapın. Əvvəlcə 60-ı 6-də 5-ə bölmək lazımdır. Atmışı 5-də 6-ya vururuq. 60 ilə 5 ixtisa gedir. Qalır 12. 12-ni də 6-ya vururuq. Eləyir 72. İndi bu 72-nin 2-də 1-ini tapın. 72-nin 2-də 1-ini eləyir 36. Düzgün cavabımız 36. B variantı. Dördüncü sual. Turist yolun 5-də 3 hissəsini getdi ki, bu da 300 km-dir. Bu yolu sürəti 100 km bölünsün saat olan avtomobil neçə saatə gedər? Yolun 5-də 3 hissəsini gedib, bu da 300 km. Onda yolun uzunluğu nə qədər olacaq? 300-ü böləcəyik
5'te 3'e. Yani 300 vuracağız 3'te 5'e. Eləcək 500. Bu yolun uzunluğudur. İndi bu 500 km yolu 100 km bölünsün saat sürətinə girsə görə neçə saat gedər? Ona görə 500 də bölük 100-ə bərabər olur 5 saat. Düzgün cavabımız baxın Y variantı. 4-cü sual 4-də 3 hissəsi 120 olan ədədin 5-də 1-ini tapın. Deməli 120-ni bölürük əvvəlcə 4-də 3-ə. 120-ni vururuq 3-də 4-də. 120 ilə 3 çıxsa gedir, qalır 40, 40-ı da 4-də vururuq 160. Bu ədədin 5-də 1-ini tapın. 160-ın 5-də 1-i eləyir 32. Düzgün cavabımız B variantı. 6-cı sual, hansı ədədin 5-də 3-ünün 3-də 2-si 20 olar? Deməli, ədədi biz bilmirik, yazırıq x. Vurulsun. 5-də 3-ünün 3-də 2-si. Ona görə belə yazırıq. 5-də 3 vurulsun 3-də 2. Bərabərdir 20-yə. İndi burada 3 ilə 3 çıxsa gedir, qalır 5-də 2. Yəni 5-də 2 x bərabər olur 20-yə. X də bərabər olur 20 bölünsün 5-də 2, yəni vurulsun 2-də 5-ə. 20 ilə 2 sayıdır, qalır 10. Onu da 5-ə vururuq, eləyir 50. Düzgün cavabımız B variantı. Bununla da növbəti video dərsinin sonuna gəldik. Bugün mən sizə kəsr məsələləri, yəni ədədin hissəsinin tapılması, hissəsinə görə ədədin tapılmasını başa saldım. Növbəti video dərslərdə görüşənə qədər. Sağ olun, özünüzdən müğayət olun, hər birinizə uğurlar. Diqqətinizə görə təşəkkür edirəm.